Zaqatalada faciə, hərbiçimiz nişanlısının yanında vəfat etdi. Kanal 10 TV Lentaza istinadən xəbər verir ki, hərbi qulluqçu Zaqatala sakini 27 yaşlı Məhəmməd İbrahim oğlu Cindarov ürək tutmasından dünyasını dəyişib. Qeyd edək ki, Məhəmməd Cindarov Zaqatalaya məzuniyyətə gəlibmiş. Belə ki, Məhəmməd Cindarov nişanlı olub, bugün o nişanlısını görməyə gəlibmiş. Hadisə də nişanlısının evində baş verib.